Salam dostlar, hər birinizi xoş gördük. Toylar və cüzələr kanalının hər biri bizi salamlayıram. Dəyərli izləyicilərimiz, bugün sizinlə gözəl bir video ilə qarşınızdayam. Bugünləri dəyərli izləyicilərimiz, nəyədən danışmaq istəyirdim? Kommentlərdə həddən artıq toyuq xəstəlikləri, cüzə xəstəlikləri haqqında soruşurlar. Ayrı-ayrılıqda durub hamısını cavablandırmağa bir qədər vaxt tələb edir. Dostlar, inşallah bunların hamısını bu bir videoya sığdıraraq sizlərə təqdim edirəm. Nəsə dostlar, keçdiyi videomuza. Hə, dəyərli izləyicilərimiz, artıq bizim bu toyuqlarımız tam 3 aylıq. Allahın izni ilə gələn ayın ortalarından yumurta gözləyirik. Allah qoysa yumurtaya düşən kimi sizlərlə bunu paylaşacağım. Dostlar, ilk öncə nəyədən başlamaq istəyərdim? Məsəl üçün, kommentlərdə soruşurlar ki, mənim toyuqlarımda və yaxud da ki, cücələrimdə qıxıltı problemi var. Burunlarına sel yaxır və yaxud da asqırırlar. Buna mən nə verə bilərəm? Mən həmən dostumuza demək istəyərdim ki, dostum, bu haqda bizim keçmiş videomuz var. Bax, bu başdan deyim. Demək olar ki, mən bütün çəkdiyim videolarımda toyuq və cücə xəstəlikləri, müalicə və profilaktikası haqqında geniş bir məlumat var. Yəni, mənim kanalıma girin, orada videolar bölməsi var. Onu seçin və orada bütün cücələr, toyuqlar haqqında olan bir videoları paylaşmışam. Çox xahiş edirəm, bu haqda girib daha zəngin məlumat toplaya bilərsiniz. Baxın, dostlar, əgər cücələrdə qıxıltı, toyuqlarda qıxıltı varsa, bunun əsas bir mənalı şəkilində olan dərmanı Doxin 200-dür. Bu haqda video paylaşmışam, girib baxa bilərsiniz. Yəni, asqırma xəstəliyini düz bir sutkaya yerindəcə və kökündən həll edir. Amma ancaq və lakin, dostlar, bu Doxin 200 preparatını verdikdə bir həftə bu həmən toyuğun nə yumurtasından, nə də ətindən istifadə etmək lazım deyil. Düzdür, mən öz praktikamda eləmişəm və sonra onun yumurtasından da istifadə eləmişəm, ətindən də istifadə etmişəm. Yəni, heç bir problem olmayıb. Sadəcə olaraq, preparatın əsas göstərişlərindən də biri odur ki, yəni, siz bu dərmanla istifadə etdikdə, yaxşı olar ki, ətindən və yumurtasından istifadə etməyəsiniz. İkinci məsələ, dəyərli izləyəcəyimiz. Cücələrdə, toyuqlarda bağırsaq infeksiyaları. Yəni, bu bağırsaq infeksiyaları olduqda biz nə veririk? Yəni, ağ ishal, yaşıl ishal, nə bilim, bu cür problemlər olduqda, dostlar, bu haqda da videomuz var, metronidazol tabletkası var, biz ondan istifadə edirik. Bu haqda da geniş videom var, zəhmət olmasa girin, baxın. Daha sonra isə cücələrdə və yaxud da ki, çolpalarda nə deyirlər, koksidioz xəstəliyi. Yəni, cücə və yaxud da ki, çolpada tünd karisimi və yaxud da qırmızımtıl və yaxud da qan formasında panos getmədi və yaxud da bu qan getmələrin heç biri olmaya da bilər. Cücələri sadəcə qanadlarını sallayıb diyana bilərlər. Yəni, ancaq su içir, yem yemir, yemdən kəsilir. Dostlar, qorxmayın, bunun da müalicəsi var. Bunun da əsas müalicəsi Baykoks adlı dərmandır. Bu haqda da videom var, girin, baxın. Yəni, indi yenə kommentlərdə soruşacaqla metronidazol gündən istifə verin. Baxın, dostlar, yəni orada mən hamısını paylaşmışam. Çox xahiş edirəm, girin, baxın ki, sizi üçün qaranlıq qalan bir şey olmasın. Belə, dəyərli izləyicilərimiz, digər xəstəliklərdən də biri toyuqların yam-yam xəstəliyi. Yəni, bir-birlərini yiyirlər, tüklərini dartırlar, nə bilim, heyvanların tükü tökülür, yəni tüksüzləşir də, belə deyək. Bunun bir ilk təfərrüatı, ilk təsiratı odur ki, əgər hində və yaxud da cücələrin saxlandığı yerində, yerdə tük varsa, bu ondan xəbər verir ki, sizin heyvanlarınızın hamısı tamamilə sağlamdır. Mən sizə göstərim nə cür tüklər, dostlar. Bir dənə bura baxın. Görürsünüz, yerdə nə qədər tük var. Yəni, bu ondan xəbər verir ki, dostlar, sizin toyuqlarınız tam sağlamdır. Sağlam olduqlarına görə də, yəni, bütün zülalları, vitaminləri, protein nisbəti hamısı qaydasındadır. Yəni, əsasən də bu protein və mineral çatışmamazlığında bu baş verir. Vitamin çatışmamazlığında da bu baş verir. Bu haqda da mənim geniş videom var, keçmiş videom var, girib baxa bilərsiniz. Əsas xəstəliklərdən də biri, dostlar, çiçək xəstəliyidir. Allaha şükür, keçmiş videomda bu arada paylaşmışdım. Min şükür, dostlar, çiçək xəstəliyi məndə artıq demək olar ki, yoxa çıxdı getdi. Yəni, ola bilə bəzilərində, bir ikisində yüngülvari qalıb,
Allah şükür, ölüm itim olmadı. İmmunitetləri möhkəm idi. Biraz da vitamin komplekslərindən istifadə etdim. Bu da introvit B vitamini idi. Və penisilin təbii ki. Penisilini də mən 3 gün verdim. 3-4 gün deyək. 4 gün verdim. O ilə da maşallah olsun. Demək olar ki, hər bir şey qaydasındadır. Bu haqda da videom var dostlar. Girin, baxın. Yəni, həddən artıq kommentlərdə təkrar-təkrar suallar gəlir. İnandırıram sizi ki, yəni, cavablandıra bilmirəm. Yəni, biraz vaxt məhdudiyyəti var. Biraz çatdıra bilmirəm. Dostlar, devam budur. B kompleks vitamin. Introvit B. Möhtəşəm bir vitamindir. Çiçək xəstəliyində çolpaların, toyuqların və cücələrin olmazsa olmazı türklər demişkən. Yəni, bu, bilirsiniz ki, hansı heyvanın, cücənin, toyuğun immuniteti möhkəmdirsə, çiçək xəstəliyini çox rahat şəkildə atladacaq. Yəni, əsas üstünlüyü də odur ki, indi gələn il yayda artıq bu çiçək xəstəsi olmayacaqlar. Yəni, artıq bədəndə immunitet yaranacaq. Belə, dəyərli izləyicilərimiz, artıq biz bu çolpalarımıza, bu cücələrimizə inkişaflarını daha da sürətləndirmək üçün, daha da tez yumurtaya gətirilməsi üçün ekranda da görürsünüz, bulğur qrisqa deyil, buğda yarmasının bişirilmiş formasıdır. Buğda yarmasının bişirilmiş forması ələ xüsusda çolpalarda, toyuqlara mütləq şəkildə vacibdir. Yadınızda isə keçmiş videomda da var bulğur qrisqanın hazırlanma qaydası, cücələrə verilmə qaydası. Tamamilə 2 aya qədər bulğur qrisqa. 2 aydan sonra isə artıq ekranda da gördüyünüz kimi nə veririk? Buğda yarmasının bişirilmişini. Bu mükəmməl bir şeydir. Eliyin effektini görəcəksiniz. Həm ət verimində, həm immunitetlərin möhkəmlənməsində və eyni zamanda toyuqlarımızın stabil yumurta verimliyinə təsir göstərəcək. Bundan əlavə də dostlar, bir çox xəstəlikləri rahat bir şəkildə dəf edəcək. Buyurun dostlar, bu da mənim heyvanlarımdır. Qoy mən sizə hamısını göstərim ki, qaranlıq qalan bir şey olmasın. Hamısı içəridədir, gəzirlər. Ya, maşallah, xəstəlikləri, çiçək xəstəliyi daha doğrusu biraz məndə qorxu yaratmışdı, amma onu çox rahat bir şəkildə dəfələdim. Dəfələdim, Allaha həmd olsun, hər şey qaydasındadır. İndi ola bilər bir ikisinin pipiyində yüngül qara nöqtələr qalsın, inşallah onlar da bir həftə zada yox olub gedəcək. Belə, dəyərli izləyicilərimiz, bugünü bu qədər. Artıq yaşıllıq da verirəm sözün əsl mənasında. İnşallah bunlara hidroyem deyilən bir yem məhsulu var. Onu özümüz düzəldirik təbii ki. Hidroyem, yəni əvəz olunmaz protein və təbii proteindən söhbət gedir. Əvəz olunmaz bir təbii proteindir. İnşallah növbəti videomda da onu sizlərlə paylaşacağım. Hidroproteinli yem. Bu mükəmməl bir yemdir. İnşallah bu haqda da sizlərlə növbəti videomda paylaşacağım. Sağ olun, var olun, Allaha əmanət olun.